Salam, hörmətli kanal izləyicilərim. Kanalımıza xoş gəlmisiniz. Kanalımızı izləməyi və bizə abunə olmağı unutmayın. Sabunçu rayonu yol polisini qayının arxasında yola yaxın 5 sot torpaq sahəsində yerləşən həyət evi satışa çıxıb. Özünə tikilmədir. Çox yeri super bir yerdədir. Mərkəzi kanalizasiya sistemi var. Suyu, qazı, işığı daimidir. Gördüyünüz gibi bu torpaq hamısı bu evə aiddir. 5 sotun içindədir. Köhnə tikilidir, amma ki üstünü görürsüz, sütri var. Köhnə yəni tikilidir, amma təmirlidir. Tamet daşla döşənmişdir. Navesi var. Kladovkasıdır bura, kombi yeri. Evin qiyməti 75 min manatdır. Real alıcı indirim olunacaqdır. Evi sizə təqdim edeyim. Mətbəx, mətbəx mebeli yığılıb. İstip oldu. Girişdən sağda mətbəx yerləşir. Sanitar qovşağı, hamam, tuvalet bir yerdədir, işdək vəziyyətdədir. Sağda baş tərəfdə bir yataq otağı yerləşir. Yataq otağıdır. Real alıcı indirim olunacaqdır bu evdə. Sol tərəfdə böyük bir zal yerləşir. 140 kvadrat metrdən ibarətdir. İnterneti, suyu, qazı, işığı daimidir, isti sistemi, kombidir, kombiləri quraşdırılıb. Mənə maraqlı gələn bura nədir? Aha, şkafda divarın içində yığılıb. Köhnə ev, o vaxtın evlərindəndir. Amma təzə təmirdən çıxıb. Çox adam özünə yaşanmış ev istəyir. Yəni, bu evi nəzərinizdən qaçırtmayın. Bu da yataq otağıdır. Şəbənd deyilir. Rüşutkaları vurulub. Deməli, mətbəx, 2 otaq, 1 zal yerləşir. 3 otaqdan ibarətdir. Təmirlidir. Sənədləri qeydiyyat yoludur. Qeydiyyata düşmək mümkündür. Ən əsası 5 sot torpağın içərisindədir. Təcili satılır. Kanalımdan gələn müştəriyə endirim mütləqdir. Yola çox yaxındır, bütün marşrutlar keçir, Dönərütdü yerləşir burada, Kənsəbət yerləşir burada. Bilənlər bilir ki, qayının yanı, qayının arxası necə bir yerdir. Çox gözəl və yola yaxın olan bir yerdir. Təşəkkür edirəm bizi izlədiyiniz üçün. Kanalıma abunə olmağı, videonu bəyənməyi unutmayın. Baxmaq istəyən nömrələrimlə əlaqə saxlasın, əlaqə nömrəsi qoymuşuq. Və baxmaq istəyən zəng etsin. Təşəkkür edirəm.